Əziz dostlar, vətənini sevən oğullar, qızlar. Bugün hər dəfə olduğu kimi yenə də biz igid ərənlərimizdən birini 44 gündür zəfər dolu vətən savaşında qanı ilə zəfər yazan igid ərənlərimizdən birinin Əliyev Füzuli Vidadi oğlunun, igid kapitanımızın evindəyik, evinin ziyarətindəyik. Tək mən öz adımdan deyil də bizim 30 ildən yuxarı olan əməyi sayəsində şəhid ailələrinin, müharibə veteranlarının, əlillərin qulluğunda duran şəhid ailələri, əlillər və müharibə veteranlarının müdafiəsi İctimai Birliyinin adından mən Nazlı Yazar olaraq həmin İctimai Birliyin İnsan Resursları Şöbəsinin müdiri olaraq burada igid ərənimizin ziyarətinə gəlmişəm. Və bu gün də hər bir şəhidimizin evinə gedərkən gördüyüm yenə də bir halla rastlaşdım ki, analarımız evladlarına, şəkillərinə baxmaqdan, onların xəyallarına dalmaqdan yorulmurlar. Elə bil hər gün onlarla danışırlar. Mən üzümü tuturam igidimizin anası Fərasət anamıza. Xoş gördük Fərasət ana sizi. Allah sizi hər zaman böyük etsin ki, belə igid ərən yetirmişsiniz. Məhz belə igid ərənlər vətəni siz analarından da daha çox sevdilər. Bu da məhz elə sizin verdiyiniz tərbiyənin nəticəsidir ki, siz görün ki, vətənə necə bağlı olmuşsunuz. Atası, ruhu şad olsun, Vidadi atamız necə bağlı, vətənsevər olub ki, vətənlə bağlı bir insan olub ki, o da canla, qanla oğullarından biri olan Füzulimizə keçibdir. Əziz anam, bugün biz Füzulimizi deyib gəlmişik. Burada şəkillər Füzulinin necə bir uca məqamlı yol yolçusu olduğunu, necə bir hərb məktəbinin igid ərəni olduğunu şəkillər sanki dillə deyir. İstərdik elə siz də bizə bu haqda bir məlumat verəsiniz. Mən də Nazlı xanım çox xoş gəlmisiniz bizim evə. Birliyimizə də, Tahir müəllimə də çox sağ olun deyirəm. Allah razı olsun. 6 ilə yaxındır ki, siz bizim şəhid anaları ilə bir yerdəsiniz. Minnətdaram, çox sağ olun. Bütün şəhid anaları adından sizə çox sağ ol deyirəm. Allah sizdən razı olsun. Bəli, bu Füzulinin il muzeyidir. Bəli, gündə bütün gün elə Füzuli ilə danışıram mən. Bütün günü şəkilləri ilə danışıram. Füzuli həmişə mənimlədir. Mən hara gedirəmsə, Füzuli mənimlədir. Can, dərdinizə qurban. Bütün evi şəkillər süsləyib. Bəli. Burada Füzulinin şəkilləri var, bağça şəkilləri var. Bağçaya git. Bağça şəkilləridir bunlar Füzulinin. Bunlar Füzulinin əşyalarıdır. Bu Füzulinin zabit vəsiqəsidir. Füzulinin zabit vəsiqəsidir. Qana boyanmış. Bəli. Bu onun qəlbi buradan dəyib. Bu da onun iş yerində. Bunlar da təşəkkürnamələridir. Nə deyə bilərəm Füzuli üçün? Füzuli çox igid baladır. Bu onun əşyalarıdır. Burada da Füzulinin paltarıdır. Bəli, mən bütün günü bu əşyaları ilə, paltarları ilə, şəkilləri ilə danışıram. Burada da Füzulinin orden medallarıdır. Bir dənə ordeni var. 7 dənə. Rəşadət ordeni. Bəli, Rəşadət ordenidir. Medalları, 7 dənə medalı var. Bir dənə Rəşadət ordeni. O Naxçıvanskıda oxuduğu illərdir. Naxçıvanskıda. Sonra Ali Hərbi Məktəbdə oxuduğu illərdir. Onun Naxçıvanskıda bitirdiyi 11-ci sinifdə elə bir ki, müdavim, bəli, müdavim olan, hə, Naxçıvanskını qutarandan sonra bütün günü mən bu şəkillərlə danışıram. Eynisi də burada da zabit Bəli, zabit formasıdır. O Füzulinin axırıncı şəklidir. Suqovuşanda olanda axırıncı sosial şəklidir. Şəbəkədə ən çox paylaşan şəkil məhz o şəkildir. Bəli. Belə ki, oğullar şəhidi ay ulduzlu bayrağımız uğrunda canlarını fəda edən igid ərənlərimizi ruhları qarşısında baş əyirəm. Füzulinin o biri otaqda da ev muzeyi var. Keçib baxa bilərik. Keçək məmnuniyyətlə. Yenə Nazlı xanım, şairə xanımımız, mən hər bir tədbirdə sizinlə görüşürəm. Yenə çox sağ olun. Tahir müəllimə də çox sağ olun deyirəm. Bəli, Füzuli 16 ildən çox xidmət eləyib. 3 il Naxçıvanskada oxuyub, 5 il, 4 il akademiyada, 1 il Selyansk kazarmada, yəni TTM-də oxuyub. Ondan sonra orduya gedib, işlədiyi yerlərdə də həmişə heç vaxt çətin olduğunu heç vaxt deməyibdi. O qədər bu vətəninə bağlı uşağı idi ki, inanın ki, məzuniyyətdə də evə gəlmirdi. Gəlsə də əgər neçə gün verirdilərsə, gəlib onun 10 gününü bizi ilə qalırdı. Yəni demək istəyirəm ki, hər şeydə Füzuli nümunəvi uşaq idi. Həmişə də deyəndə ki, ay Füzuli evlənməyindən danışanda Füzuli deyirdi ki, mənim əskərlərim orada gözləyir, vaxtı gələndə evlənəcəyəm. Nə deyim Füzuli haqqında, nə deyim? Mən bilirəm ki, Füzuli həqiqi mənada, yəni igid ərənlərimizdən biri olub. Və bizi izləyənlər, dostlar da bilirlər ki, mən hər bir şəhidimizin evini ziyarət edərkən onun haqqında sosial şəbəkələrdə olan məlumatları da arayıb araşdırıram. Ondan sonra burada gəldikdə bizim izləyicilərlə də bölüşürəm, gözəl anam. Elə istəyərdim ki, burada əldə etdiyim məlumatları da bir daha bölüşüm. Yenidən sizinlə həmsöhbət olar. Əliyev Füzuli Vidadi oğlu 27 yanvar 1985-ci ildə Bakı şəhərində dünyaya göz açıb. Orta təhsilini 8-ci sinifə qədər alan Füzuli, sonra, yəni orta məktəbdə 8-ci sinifə qədər alan Füzuli, sonra Cəmşid Naxçıvanski adına hərbi liseyə daxil olub. 2003-2007-ci illərdə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsilini davam etdirib. Ali hərbi təhsilini bitirdikdən sonra leytenant rütbəsi ilə hərbi fəaliyyətinə başlayıb. Uzun müddət Murovdağ dağında xidmət edib. En saylı hərbi hissənin həmlə taborunun qərargah rəisi olaraq xidmətini davam etdirmişdir. Hərbi xidmət müddətində Azərbaycan Silahlı Qüvvələrinin 90 illiyi, Azərbaycan Silahlı Qüvvələrinin 95 illiyi, Azərbaycan Ordusunun 100 illiyi, 2-ci və 3-cü dərəcəli qüsursuz xidmətə görə medalları ilə təltif edilmişdir. 27 sentyabr 2020-ci ildən başlayan Vətən müharibəsində kapitan Füzuli Əliyev də iştirak etmişdir. O, Suqovuşan döyüşlərində vuruşmuş, 8 oktyabr 2020-ci ildə Suqovuşan istiqamətində gedən döyüşlərdə döyüş tapşırığını yerinə yetirərkən qəhrəmancasına şəhid olmuşdu. Azərbaycanımızın, bu gözəl anamızın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatıldığı və hərbi hissə qarşısında qoyulmuş tapşırıqlarının icrasını vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan cənab İlham Əliyevin 15-12-2020-ci il tarixli sərəncamına əsasən kapitan Füzuli Vidadi oğlu Əliyev ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilib. Azərbaycanımızın, bu gözəl anamızın ərazi bütövlüyünün bərpa edilməsi zamanı döyüş əməliyyatlarının rəhbəri olan düşmənin canlı qüvvəsinin məhv edilməsində rəşadət göstərən vəzifə borcunun ləyaqətlə və vicdanla yerinə yetirdiyinə görə Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandanı cənab İlham Əliyevin 15-12-2020-ci il tarixli sərəncamına əsasən Füzuli Əliyev ölümündən sonra 3-cü dərəcəli Rəşadət ordeni ilə təltif edilmişdir. Azərbaycanın gözəl anamızın Suqovuşan qəsəbəsinin işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan cənab İlham Əliyevin 24.06.2021-ci il tarixli sərəncamına əsasən Füzuli Vidadi oğlu Əliyev ölümündən sonra Suqovuşanın azad olunmasına görə medalı ilə təltif edilmişdir. Anamız Fərasət ana, atamız Vidadi ata, qardaşı Səbuhi, qardaşımız Aytən bacısı, bacımız bizim igidimizin, Füzulimizin bizə əmanətidir. Təəssüflər olsun ki, Füzulimizin dünyasını dəyişib cənnətə qovuşduğu gündən 2 ay sonra əziz atamız Vidadi ata da elə oğlunun yanına, cənnətinə gedib, dünyasını dəyişib, cənnətinə qovuşub. Boş yerə deməyiblər ki, Quranda bu təsdiq olunub, öz əksini tapıb ki, şəhidin bir damla qanı ilə onun bütün yaxınları cənnətdə bərqərar olacaq. Belə oldu ki, atamız düzdür xəstə idi, amma yenə də o xəstə canı ilə də hər zaman oğluna dəstək idi. Oğlum, vətən uğrunda sən belə ki vuruşursan, haqqım sənə halal olsun deyən Vidadi ata artıq dərdə dözə bilməyib, oxulsuz dərdinə dözə bilməyib, dünyasını dəyişib. Ruhu şad olsun ana. Onların ruhu qarşısında baş əyirəm. Sizlərə Allahdan bundan belə xeyirli gün diləyirəm. Düzdür ki, sizin digər övladlarınız da var. Bayaq da qeyd etdim, Səbuhi qardaşımız, Aytən bacımız, bilirəm ki, sizi tez-tez yoluxur, sizi xəbərdar edir, sizdə xəbər alır ki, ana necəsən deyə, amma necə deyərlər, hər gülün öz ətri var. İndən belə arzu edirəm ki, qapınız, bacanız xeyirli günlər açılsın və siz də gözəl bilirsiniz ki, mən həm bir jurnalist olaraq, həm də bir şair olaraq sizlərin əhatəsindəyəm. Elə bugün də İgid Füzulimə ithaf etdiyim bir şeirimlə sizin qonağınızam, bir Jurnalistlər Birliyinin, Turan Yazarlar Birliyinin üzvü, Qızıl Qələm mükafatı layiqli vətənpərvər şair Nazlı Yazar olaraq İgid şəhidimiz kapitan Əliyev Füzuli Vidadi oğluna ithaf etdiyim Murovdağ Qalxanı adlı şeirimlə bugün sizin qonağınızam. Belə bu dəmdə həmin şeiri sizlər üçün səsləndirmək istəyirəm. Qartal baxışların qılıncdan iti, sən bu vətənin qorxmaz igidi, nər hərb sənədinin vətən aşiqi, Murovdağ qalxanı dönməz igidi. Dərimi soysa da, doğrasa məni, qorxmam mən düşməndən, mən vətən təni. Vətənin aranı, dağı bilmərəm, mən cəsur ordunun kapitan təni. Deyib gənc ömrünü hərbə həsr etdi. Oğul, qız sevgisin qəlbə həbs etdin. İgid əsgərləri övladlar bilib, ordudan söz açdın, yurtdan bəhs etdin. Əliyev Füzulim, Əliyev Füzulim Vidadi oğlu, vətən keşikçisi, yurt dadı oğlu, qardaşın Səbuhi, bacın Gülaytən, hey səni səsləyir, sən adlı oğlu. Acılı, şirinli xatirələri, acılı, şirinli xatirələri boynuna sarılıb gülən günləri, Anan fərasətin yadına salır. Əli uzatsa da dönməyir geri. Adına bir gözəl park da salıblar. Ətrafın ətirli gülə alıblar. Suqovuşan adlı vətən bağında şəhid tək ucalan səndən yazıblar. Rəşadət ordenli təndən yazıblar. Tarixə səs saldı sən tək ərənlər. 44 gün ərzində dərsi verənlər. Nazlı yazar, Nazlı yazar yaz ki unudulmasın. Vətənin yolunda candan keçənlər, şəhidlik zirvəsin, zirvə seçənlər, şəhidlik zirvəsin, zirvə seçənlər. Bir daha igid ərənlərimizin nurlu ruhları qarşısında baş əyirəm, bizim Füzulimizin timsalında bütün şəhidlərimizin fərq etməz. Yazılan bütün bu igidlərin birinin adına yazılan şeirimiz elə siz də yəqin mənimlə razılaşarsınız ki, bütün igidlərimizə həsr olunan şeirdir. Çünki bütün oğullar, bütün şəhid analarının igid oğullarıdır. Bütün şəhid analarının dilində əzbər olub bu söz, bu şüar sanki. Elə mən də bu dəmdə istəyirəm, deyəm ki, bugün əgər biz belə azad məmləkətdə şaqraq addımlayırıqsa, azad məkanda, aydın səmada nəfəs alırıqsa, məhz bu igidlərimizə borcluyuq. Bir zamanlar mən fəxr edirəm ki, Azərbaycanlıyam deyib də, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır deyib, öz nidasını, öz şüarını nida ilə təsdiqləyən Ali Baş Komandanımıza və onun dəmir yumruğu ətrafında sıx birləşərək bizə zəfər, qalibiyyət yaşadan şəhidlərimizə, qazilərimizə, veteranlarımıza, ümumilikdə müzəffər ordumuza hər birimiz bir can borcluyuq. Eşq olsun vətənin, bax bu igid oğullarına. Ölən günümüzə qədər bu igidlərə olan borcumuzu biz ödəyə bilmərik. Onlardan nə qədər yazsaq, inanın ki, azdır ki, azdır. Ümid edirəm ki, az da olsa ürəyinizi oxşaya bildim. Yəqin ki, şeirimin xoşunuza gəldi bəlkə də. Çox qəşəng oldu. Qələminiz iti olsun, zehin açıqlığı arzulayıram sizə. Çox sağ olun, Allah razı olsun. Siz həmişə şəhidlərə dəyər verənsiniz, şəhid sevərsiniz. Borcumdur. Bəli, çox sağ olun. Siz sağ olun, siz var olun. Dəyərli izləyicilərimiz, əziz bizi izləyənlər, əziz vətənsevərlər, vətənimizin əziz oğulları, qızları, bugün biz bir igidimizin evində idik. İgid şəhidimiz Kapitan Əliyev Füzuli Vidadi oğlunun, igidimizin Murovdağ qalxanının evində idik.